Aziz dostlar, doğrudan da güzel bir gündü. Bugün dahi bestekarımız Üzeyir Hacıbəylinin ruhu şaddı. Bugün elə bir məclisə yığışmışıq ki, ruhumuz burada şad olur. Bugün çok güzel insanları görürük, böyük ziyalılarımızı görürük. Hamınızı bu şad gündə, bu güzel aləmdə salamlayırıq. Ne güzel, ne güzel. Kaş belə məclislərimiz çox ola. Böyük sənətkarlarla, gözəl insanlarla burada görüşək, ziyalılarımızı eşidək, müdriklərimizi eşidək, loğmanlarımızı eşidək. Və doğrudan da bugün Hacı Qasimin təşkil elədiyi bu məclis hamımızın ürəyincədir. Ürəkdən alqışlayaq Hacı Qasimi. Var ol Hacı Qasim. Hacı Qasim, bu gözəl anda bura gələn sənətkarları, böyük ziyalılarımızı, başda akademikimiz, bizim Vasim müəllimi, Ənvər müəllimi və bütün burada əyləşən hacıları, kərbəlayları, alqışlayırıq buradan. Hamı xoş gəlib. Sizə bu gözəl gündə bir daha xoş istirahət arz edirik. Gözəl sənətkarlarımız var olun. Sizsiz bir günümüz olmasın. Musiqimiz bütün dünyanı fəth eləyir. Azərbaycan musiqisi dünyanı fəth eləyir. Eşq olsun bu böyük sənət məbədinə. Bu gözəl anda söz yenə sənətkarlarımızındır. Və növbəti söz aşıq əhlimanın, aşıq əhliman. Xoş gəlib, səfa gətirib. Aşıq olub diyar diyar gezenin, ezel baştan pür kemalı gereydi. Oturup durmakta edebim bile, merifet ilminde dolu gereydi. Halka hakikatten mehtep kandıra, şeytanı öldüre nefsin yandıra, el içinde pak otura, pak dura, danısınca hoş sedalı gereydi. Danıştığı sözün kıymetin bile, kelmesinden lal gövher süzüle, mecazi danışa, mecazi güle, tamam sözü müemmalı gereydi. Arif ola ey hamınan söz gana, namehremden şermeliye utana, saat kimi meyli hakka dolana, doğru kalbi, doğru yolu gereydi. El asker her elmin ispatın bere, emelin melekler yaza deftere, her yanı istese, bakanda göre, tarikette bu sevdalı gereydi. Aşıq divarına basıldı. Şirvan şəhsəsi üstündə oxuyuruq. Bu gözəl sazlı sözlü muğamlı məndissə, eşq olsun sənət gədiri bilər insanlarımıza ki, Bakı əhli bu sənəti yaşadırlar, qiymət qoyurlar, həmişə məclislər qururlar. Bu günlərimdə mən Kürdəxanı kəndin deyən dəvət olunmuşam bu məclisə.
Səhərdən axsaqqallarla söhbət eləyirik. Bu kətdə hansı ustadlar olmayıb? Aşıqlardan gedir söhbət. Rəhmətli Aşıq Şakir, Aşıq Bəylər, Aşıq Fəna, Aşıq Məmməd Ağa. Böyük ustadlar Aşıq Əhməd. Ona görə xahiş olundu ki, Aşıq Şakir oxuyub bu Şirvan şəxsiyyəsini. Onu oxuyan büyünkü məclisimizdə. Yeah.